ürəyi sevgi ilə döyünən insan. İnandın hamıya, hər an, hər zaman. Sənin düşündüyün, gözəl bildiyin bu dünya sadəcə yalanmış, yalan. Aç artıq gözünü, hər kəsi tanı. Tanı saxtaları, yaramazları. Üzünə üst taxıb səninlə gülən arxanca şərbətdən yaxan şeytanı. Atalar deyib ki, köpək hürsə də karvan öz yoluna davam edərmiş. Yolunda nə qədər tikan bitsə də bu tikan səbirlə gülə dönərmiş. Sən çox qiymətlisən, çox dəyərlisən. Tikanlar içində açan çiçəksən. Nə qədər ürəyin incinsə belə, gözəl gələcəyə ümid edirsən. Gözəl gələcəyə ümid edirsən.